mən baramda orada yazırlar ki, biz onun ailəsinə kömək eləmişik, onun ailəsinə dəstək olmuşuq həbsdə olduğu müddətdə. Yəni mən özüm orada partiya sıralarında olanda hər ay 200-300 manat pul yığıb Əli Kərimliyə sədr vasitəsilə göndərirdim. O da məcburiyyəti, yəni təklili ilə ki, verilməli, sus, yığılmalı, sus göndərilirdi. Ən yəni, çox pulu da mən verirdim. Bu partiya ə hətta orada qeydiyat var ki, kimə aidə nə qədər verdi kitab var. Orda da bəllidir. Ə, Rayon şöbəsində. Mənim verdiyimin qarşılığında yəni o bir şey deyil. O indi mənim gözmən, soxullar. Mənəvi də yəni maddi deyək ki, eybi yox, alınmadı, amma mənəvi də heç dəyək olmadılar. Və bu heç bizim verdiyimiz pullar barəsində o respublikada 40 50 rayon təklifatları şey eləyir, pul göndərirlər 203 manat. Sonra e, bu Avropadan sənin bayrını kompensasiya verilir, tutaq ki 10000 manat. Onun e, 2000 manatını partiyaya köçürməsən məcbur. Məsələn, e, əvvəlin ki dedim, şey o 40 50 rayonun verdiyi pulu köçürtdüyü pulu partiyaya onlar o hesabatını belə verməyiblər bizə. Ki bu pullar hara gedir, nəz olur, nə tərəf olur, kimin cibinə gedir. Onu əslində hesabatını verməydilər. Onun hesabatı da verilmirdi bizə. Yəni Əli Kərimli bu şeyləri özündən başqa heç kimlə bölüşmür. Yəni bu biznesində belə deyək. Yəni bu bir biznes qurub bizdən, bizim üzərimizdən biznesini saxlaya bilib. Ə, ə, əslində hesabat verilməlidir yığılan pullarla bağlı, hansı məsələn, ə, o pullar hara xərclənir, kimin cibinə gedir, nə nə zür nə xərclənir, hansı istiqamətlərə. Bu vəriyyətimə olan şey, yəni pul varlığında heç bir söhbət gedə bilməz. Əksinə, yəni pul yığılmayıbsa ona təziq olunur ki, pulu tez yığın çatdırın. Niyə çatdırmamısan? Subay. Yəni vaxtında çatdırın da. Yəni 2 gün, 3 gün gecikən kimi gözü adamın gözünüz qartılır ki, pulu yığmalıyım, pulu verməyəsən. Amma hesabatına gəldikdə, sən soruşanda, yəni olursan, günahkar bir insansan. Yəni hesabat sən demək olar ki, heç, heç kim vermir. Yəni belə istəsən də belə verməzlar. Yəni sistemin özü də düzdür. Sistem özü də içəridə bir-birini alladır yuxarıda özləri. Niyə? Çünki biz bir dəfə Ramizə pul vermişdik, aylığı Ramizə verirdi, aparırdı. O u baxırdı maliyyə işlərinə Ramiz. Familiyası yadımdan çıxıb. Hətta bizə zəng gəlmish ki, niyə aylığı verməmsüz? Aylığı niyə çatdırmamamsuz? Sühdərimiz elə bizim yanımızda qabil qayıtdı ki, absürd onun sədiri. Bəs biz pulu çatdırmışıq axı Ramizə. Məsələn Ramizə verdiyimiz 300 manatı apar verməyib. Yəni partiyanın o hesabatda yoxdur. O ümumi rayonlardan gəldiyi pulun e, cəmində yoxdur. Evet. Bunları hamısı mən gözümla görmüşəm. Bir va mən kimdənənsə eşidəmsə, sosial şəbəkəyə baxım, kimsə yaza, inanam, bunu deyəm, yox. Sürətə pulu mənim müəllimləmən verlib, mənim zəngimlə, mənim maşınımla aparmışığı vermişik. Sonra xəvəy gəlib, e, pul çatmayıb, mən şahid olaraq gətiriblər ki, axı mən eybi o yalan deyirəm, deyirəm. Bəs qorxmazın maşını ilə gedmiş ya axı bu pulu verməyə. Qorxmazmına şahiddir. Yəni gözümlə görmüşəm bunladır. Bizə hesabat verməyən öz üzvlərinə, öz payallarına, yaxınlarına Səbəblə so, bunlar da hakimiyyətdə olanda elə hesabat verməyicəklərdi. İndi bu günləri 200-300 manatı yiyən adamlar sabahları milyonları, min yaşlı